həmişə körpələrimizi kimlərdən qoruyuruq? Yadlardan, yalanlardan. Həmişə körpələrimizi, körpə deyəndə 4, 5, 6, 7, 8 yaşında biz oğlanları, qızlarımızı marifləndiririk, təbliğat aparırıq. Yadlardan uzaq olun, tanımadığınız adamlara yaxın gəlməyin. Onlar sizə nəsə uzadanda almayın, başınıza tumar çəkəndə başınızı kənara çəkin. Nə biləm, çantasından çıxarıb bir konfet verəndə almayın, çünki onlar yaddır. Yadlar sizə pislik edər. Yadlar sizə zərər vurar. Yadlar sizə təcavüz edər, şiddət göstərər. Amma Türkiyədə baş vermiş Narin balacımızın 8 yaşında bir qızın ölümü, burada yadlar yalanlar deyil. Burada daha doğmalar bu qıza qarşı şiddət göstəriblər. Bu qızımıza qarşı dünyanın deyimmi, həyatın deyimmi, ən ağır cəzalarını bu günahsız bir qıza veriblər, Narinə. Təsəvvürə gətirin ki, biz övladlarımızı əmiyə, dayıya, bibiyə, xalıya, onların övladlarına etibar edirik. Onlar daha güvənlidir. Onlar doğmalarımıza heç nə etməz. Hadisə gözümüzün qabağındadır. Amcalar, amcanın övladları, teyzə, teyzənin övladları, hamısı bunların qarşı cinayət törədib. Elə bir cinayət törədib ki, hamı zəncirvarı bir-birinə bağlıdır. Heç kim bu cinayəti aça bilmir. Bu neydən? Məhz qohumlardır. Məhz qohumlardır, ən yaxın qohumlar. Biz hər birimiz övladlarımızı kənardan qoruyuruq, yadlardan, yalanlardan qoruyuruq. Bəzən hadisə evimizin içində baş verir. Necə ki, baş verdi, 8 yaşında bir qızı imam nigahına salıblar, öldürüblər, işgəncələ, soyuqqanlılığla, laqeydliklə. Hamı da susur. Bu 8 yaşlı qıza görə hamı susur. Yəni, bizim qorxduğumuz o doğmalar məhz hadisəni törədib.